Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2023-cü ildə müzakirə etdiyimiz məsələlərdən biri də sertifikasiyada yüksək maaş mexanizminin tətbiq edilməsi ilə bağlıdır. Bununla bağlı Milli Məclisdə müzakirələr aparıldı. Eyni zamanda Azərbaycan Respublikası İlim və Təhsil Nazirliyinə rəsmi olaraq təkliflərimizi təqdim etdik. Milli Az Xəbər verir ki, bu sözleri iqtisadçı, alim, millət vəkili Vüqar Bayramov deyib. Bayramovun sözlərinə görə bu ildə təhsilə ayrılan vəsaitin həcmində artımlar qeydə alınıb. Daha çox vəsaitin təhsilə yönəldilməsi, sertifikasiyada qiymətləndirmə mexanizminin təkmilləşdirilməsinə imkan yaradıb. Buna görə də bu istiqamətdə müzakirələr eyni zamanda rəsmi səviyyədə mexanizmlərin hazırlanması ilə bağlı yeni təkliflərin təqdimatı gündəmdə olacaq. Çalışacağıq ki, 2024-cü ildə də bu istiqamətdə müzakirələrin genişləndirilməsi bütövlükdə yeni və təkmilli mexanizmin yaradılmasına imkan yaratsın. Söhbət təbii ki, 50 və daha yüksək bal toplamış müəllimlərimizin maaş artımlarından, 48-dən çox bal toplamış müəllimlərimiz üçün isə 35% ilk artımın tətbiq edilməsindən gedir. Eyni zamanda 30-dan yüksək bal toplamış müəllimlərimiz üçün də yenə mexanizmin tətbiqi məqsədə uyğundur. Müsahibə mərhələsində nəticələrin nəzərə alınması da olduqca vacibdir.